təqribən 11 hektar ərazisi olan park vaxtilə Nobel qardaşları tərəfindən salınıb. 1922-ci ildən ərazi rəsmi olaraq park statusunu alıb. Parkın adı əvvəlcə şair Lunacharskinin şərəfinə Luna Park adlandırılıb. Müstəqilliyimiz əldə olunduqdan sonra isə Nizami adına Mədəniyyət və İstirahət Parkı olub. Ətraf ərazilərdə yaşayan sakinlərin sevimli istirahət məkanında atraksiyonlar istismar müddətini başa vurmuş, oturacaqlar sıradan çıxmış, ağaclar qurumuşdu. Bir sözlə, əsaslı yenidən qurmaya zərurət yaranmışdı. Bu məsələ dövlət başçısının müvafiq sərəncamı ilə həllini tapdı. Tamonda 2 hektar ərazisi olan parkda paytaxt sakinlərinin və şəhərimizin qonaqlarının səmərəli istirahəti üçün hər cür şərait yaradılıb. 6000 kvadrat metrlik ərazidə süni göl, amfiteatr, 2 fəvvarə kompleksi, müasir söhbətgahlar, müxtəlif oturacaqlar, idman qurğuları quraşdırılıb, uşaq əyləncə kompleksi yaradılıb. 8 hektara yaxın ərazidə yaşıllıq salınıb. 1922-ci ildən park statusu verilən bu ərazidə aparılan abadlıq yenidən qurma işləri zamanı parkın tarixiliyinin qorunmasına xüsusi önəm verilib. Çağdaşlarından hörülmə qala divarı, eyni zamanda 1938-ci ildən mövcud olan yay kinoteatrı buna bariz nümunədir. Bu, həmin o yay kinoteatrıdır ki, Bəxtiyar kinofilmindəki məşhur fraqment də məsələ burada çəkilib. Bəlkə balaca bir antrakt elan edək. Antrakta ehtiyac yoxdur. Öz fəaliyyətiniz elə bundan ibarətdir? Yox canım. Hələ proqram davam edir. Qulubun fəalları, Hüseynov bacıları bu saat öz məharətlərini göstərəcəklər. Bugün istifadəyə verilən park sakinlərin böyük marağına səbəb olub. İndi bu məkan kiminə uşaqlığını xatırladır, kiminin də uşaqlığına yeni xatirələr qatır. Uşaqlar, böyüklər, kiçiklər hamı sevinir. Nə xoşunuza gəldi? Ən çox bu parkda nəyi bəyəndiniz? Bu parkdan əlaqədar çox böyük xatirələrimiz var açıq. Uşaqlığımız burada keçir. İndi uşaqlarımızın da istəyərdik ki, uşaqlığı burada keçsin. Baxırsan, həqiqətən də insanın ürəyi açılır. Gələcəyik də, gəzəcəyik də, nəvələrimizdən gəlir. Nə tər lazımdır da burada istirahət edəcəyik. Sağ olsun hökumətimiz, dövlətimiz, insanların istirahət üçün gözəl şərait yaradıblar. Uşaqlar üçün əyləncə köşəsi də var. Əvvəlkindən çox fərqlidir, çox xoşumuza gəldi. Yəni, fərqli dizayn da olub. Park xoşuna gəldi? Çox xoşuma gəldi. Evimizin yanında da və rahatlıq bürəcəyib oynaya bilirik. Qəşək idi, başqa parklardan seçilir. Parkı çox bəyənir. Ən çox nə xoşuna gəldi? Yerləndi. Yerləncəklə xoşuna gəldi. Yerləndin mi? Hı. Müasir görkəmi geniş ərazisi ilə Nizami Gəncəvi Parkı Bakının gözəlliyinə gözəllik qatır. Bu gözəllikdən zövq almaq üçün Yeni İl Bayramı günləri xüsusi fürsətdir. Səkinə Hacıyeva, Qəhrəman Məmmədov, ASTV Xəbər.